Azərbaycan ordusunun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən bir il ötür. Hazırda şəhidlərin yaxınları, ictimaiyyət nümayəndələri, eləcə də rəsmilər 2-ci şəhidlər xiyabanını ziyarət edir. Qeyd edək ki, 2023-cü il sentyabrın 20-sində Prezident İlham Əliyev xalqa müraciətində sentyabrın 19-unda təxminən saat 13:00 radələrində antiterror tədbirlərinin başlanması və uğurla başa çatması nəticəsində Azərbaycanın öz suverenliyini bərpa etdiyini bəyan edib. Lokal antiterror tədbirləri zamanı Azərbaycan ordusunun 192 hərbçisi şəhid olub.